Can sağlığı versin. Vətən müharibəsinin iştirakçısı olan dəyərli qardaşlarımıza Allah can sağlığı versin. Onlardan biri də bizim dəyərli qardaşımız Solidin qardaşımızdır. Yəni bu evin, bu ocağın bir nümayəndəsi, bəli, torpaqlarımız uğrunda əziyyət çəkən qardaşımızdır, qazi qardaşımızdır. Allah can sağlığı versin. Bir daha gözəl günümüz mübarək olsun deyirəm. Bəyimizə gəlmimizə xoşbəxtlik, səadət dolu gözəl günlər arzulayıram. Bu gözəl günün təbrikinə gələn çox hörmətli dəyərli sənətkarlarımızı salamlamaq istərdim. Bugün iki gözəl səs sahibi Qarayevlər bu gözəl günün təbrikinə xoş gəlin, xoş buyurun. Bu ilim, bu obanın dəyərliləri bugün xanəndə Çoğlu müəllim Qarayev və xanəndə müğənni Ulduz xanım Qarayeva bu gözəl günü təbrikə xoş gəlib, xoş buyurub deyirəm. Eləcə də bu ilin dəyərli oğlu, bizim dəyərli qardaşımız. İlk öncə mən ustada rəhmət demək istəyirəm. Çünki ustadın bacısı oğlum, bugün Səfa Qəhrəman oğlum, bacısı balası bu gözəl günü təbrikə gəlib. Ustadımıza min rəhmət. Eləcə də Elnur müəllim, Fərzəliyev, xoş gəlmiş istəyirəm. Qanamlarınız mübarək olsun. Bu gözəl günümüzün təbrikinə Dədə Qorqud yadıyarı tirli sazı ilə bərabər gözəl aşığımız Rəşad müəllim təşrif buyurub. Sizə xoş gəlmişsən, gözəl sənətkarımız, gözəl aşığımız. Var olasın, əllərin var olsun deyirəm. Və bugün bu gözəl səs sahiblərini müşayiət edən dəyərli instrumentalçılarımız. Bugün ustad sənətkarımız, çox hörmətli Ataman müəllim, Qarmonu Şirmani dillərində qəlbimizi riqqətə gətirəcək. Eləcə də simli alətləri mahir ifaçısı, gənc istedadımız, gənc olmasına baxmayaraq yetərincə xalq arasında hörmət kazanan Orxan qardaşı ürəkdən salamlayıram. Orxan adından bu gözəl günə mübarək deyirəm. Eləcə də sintezator alətinin əvvəzsiz ifaçılarından biri, dəyərli qardaşımız Əli müəllim, bu gözəl günə təbrikə gəlir. Əli xoş gəlmişsən, qədəmlərin mübarək olsun. Və zəlm alətində bugün Navarada Hüseyin müəllim, bizimlədir Hüseyin müəllimin adından bu gözəl günə mübarək deyirəm. Və bu gözəl günü tarixə köçürən dəyərli qardaşım, Aslan qardaşıma təşəkkür edirəm. Aslan var olasan deyirəm. Hər vaxt özün kamera arxasında olsan da elmin obamızın bu gözəl günlərini çəkib tarixə köçürürsən. Arz edirəm tarixdən izin silinməsin. Təşəkkürümü bildirəm sənə də dəyərli qardaşım. Gəlin bugün aparıcımız mən Kamal Kəhrizdir. Bir daha bu gözəl günə mübarək deyim. Təbii ki, böyük məmuniyyətlə sözü musiqiyə təqdim edəcəm. Görsün gözəl sənətkarlarımız, el diliylə, güzəl musiqiylə məclisimizi salamlasın. Buyurun, usta. Elnur bəy, buyurun. İlk dəfə
yerindən hadi. Şanı mübarək. Hər bir qonağın gəldiyi mübarə mübarək. Xoşdur belə gündə ürək sözlərin demək. Bol süfrəmizin bərəkəti tamı mübarək. Gör bir kimlər buyurun. Nə gözəl gündür bugün. Xoş gəlin məclisə mehmanı mübarək. Bəyimiz Asif bəydir. Ey dostlar, gün onun saat olur. Başlanır idi gözəl. Bir yeni dövranı mübarək. Bir yeni dövranı mübarək. Sonra